Qəza namazı barədə soruşurlar mənim. Bu qəza namazı nə vaxt qəza olunur? Bəzən deyirlər ki, insan bilə-bilə namazı tərk edəndə, bəzi alimlər deyirlər ki, ona tövbə düşür, qəza olmur. Bəzilər deyirlər ki, yəni qıl, bu hansı halda qəza olur? Ümumiyyətlə, qəza namazı dedikdə insanın unudaraq və ya yatıb, yəni səhlənkarlıq etmədən yatıb qaldığı namazlar nəzərdə tutulur. Yəni qəza namazı budur. İnsan əgər Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, kim namazı unudarsa və ya yatıb qalarsa, onu xatırlayan kimi və ya yuxudan oyanan kimi qılsın. Yəni həmin namazın da vaxtı odur. Lakin insan əgər səhlənkarlıq ucbatından namazı qılmazsa, bir namazı tərk edərsə, o namazı artıq qəza etməsi fayda vermir. Yəni bu qəza etməsi heç bir faydası yoxdur. Həmin namazı o itirdi. Alimlərin yəni üstün görüşünə görə. Düzdür, bəzi alimlər deyir ki, qılsın. Amma doğru olan budur ki, insan əgər səhlənkarlıqdan bir namazı ötürərsə, artıq həmin namazı itirdi. Yəni onu qılsa belə, yəni sonradan qılsa belə o sayılmayacaq. Necə ki, namazı vaxtından əvvəl qılmaq sayılmır. Düzdürmü? Namazı məsələn girməmiş 10 dəqiqə əvvəl qılsan namaz sayılır? Yox. Eləcə də vaxtı çıxandan sonra da qılmaq sayılmır. İki halda dedik ki, əgər unudarsa və ya yatıb qalarsa. Bu hallar istisnadır. Nə etməlidir insan? Əgər səhlənkarlıq ucbatından namazı ötürərsə, tövbə etməlidir, tövbə edir və nafilə ibadətləri çoxaldır. Nafilə namazları çoxaldır, çünki nafilə, yaxşı əməllər günahları silir. Yəni, qəza dedikdə bu nəzərdə tutulur. Yatıb qalmaq və ya unutmaq. Bundan kənar hallar yəni, qəza sayılmır. Arafa orucu barədə. Bu Arafa orucu bəzən deyirlər sələflər bu az yaşlı uşaqlar da tutardılar Arafa orucunu. Öz uşaqlarına da tutturardılar. Yəni bu vacibdirmi? Tutmayan günah qazanırmı? Yox, Arafa orucu vacib deyil. Arafa orucu vacib deyil. Sadəcə fəziləti böyükdür. Bir il əvvəlki, bir il sonraki günahları bağışlama səbəbdir. O ki, qaldı uşaqlara. Əgər uşaqların fiziki gücü çatırsa buna, qoy tutsunlar. Qoy tutsunlar, həmçinin uşağın da yadında qalır ki, bugün xüsusi gündür. Amma uşaq zəifdirsə və s. Yəni o halda demək tutmasın. Yəni vacib deyil, bu vacib bir oruç deyil. Tutmayan günah qazanır. Yox, tutmayan günah qazanmır. Qardaş sual verir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Zilhiccə ayının ilk 9 günü oruç tutubmu? Belə bir hədis gəlir, bəli. Hədislərin birində səhv eləmirəmsə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin zövcələrinin birindən gəlir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem demək Zilhiccə ayının ilk 9 günü, yəni Zilhiccə ayı girəndən 9-una kimi oruç tutardı. Var belə bir hədis. Qardaş sual verir ki, qırıq qabda yemək yemək məsələsi, yemək və yaxud içmək. Hədisdə içmək gəlib əslində. Demək, ümumiyyətlə, burada qəsd olunur qırıq qabda, qırıq tərəfdən içmək olmaz. Çünki nəyə görə? Həm qırıq qab zədələyə bilər insanın ağzını içərkən, həmçinin ona mikrop yığılır. Deyir ki, alimlər də bunu sübut edir ki, həmin o qırıq yerə, amma qırıq olmayan tərəfdə içmək olar. Qırıq olmayan tərəfdə içmək olar. Amma yoxsa qabda məsələn çat var ortasında, bunda yeməmək, yəni belə şey yoxdur. Söhbət qırıq tərəf, o zədəli tərəf, orada içmək Peyğəmbərimiz sallallahu əleyhi və səlləm çəkindirir, bəyənilmir. İşa namazının məsələn deyirlər ki, gecə yarısına qədər qılınmalıdır, belə baxır. Bu işlər çəkilə bilərdir, yoxsa sanırsa belə bir hədis olmalıdır ki, gecənin 3də birindən deyir, ümmət məzhəb olmasaydısaq,
İşa namazı vaxt qılmalıdır? Bu haqda deyək. Qardaş sual verir ki, deyir gecə namazının vaxtı, İşa namazı. İşa namazının vaxtı bəziləri deyir ki, gecə yarısına qədərdir, gecə yarısı qılınmalıdır. Demək, ümumiyyətlə, gecə namazının, işa namazının vaxtı sübh namazına qədərdir. Bu birinci. İşa namazının vaxtı sübh namazına qədərdir. Yəni, sübh namazına kimi qılsan, işa namazını qəza etmiş sayılmırsan. Sadəcə, işa namazının iki vaxtı var. Fəzilətli vaxtı var, bir də bəyənilməyən vaxtı var. Fəzilətli vaxtı var. Necə ki, əsr namazı kimi. Yəni, bu iki namazdadır. Yəni, əsrdədir, bir də işadadır. Digər vaxt namazlarda yoxdur bu. Fəzilətli vaxtı gecə yarısına qədərdir. Yəni, alimlər deyirlər ki, daha doğrusu zərurət, fəzilətli vaxtı və zərurət vaxtı. Fəzilətli vaxtı odur ki, bir insan fəzilətli vaxtı işa namazının gecə yarısına qədərdir. Yəni, bir insan çalışmalıdır, əgər zəruri bir işi yoxdursa, gecə yarısına kimi işa namazını qılsın. Gecə yarısı da nə vaxtı? Saat hardasa 12, hə? 12, 1-in yarısı təxminən. Düzdürmü? Əgər heç bir zərurət olmadan işa namazını gecə yarısından keçirərsənsə, sən namazı vaxtında qılmış sayılırsan. Sadəcə səbəbsiz olaraq gecikdirdiyinə görə günah qazanırsan. Necə ki, əsr namazı. Əsr namazı da elədir. Əsr namazının fəzilətli öz vaxtı məğribə kimidir. Yəni, bir insan məğribə kimi əsr namazını qıldısa, qılmış sayılır. Sadəcə, əgər səbəb olmadan əsr namazını gecikdirirsə sona, buna görə günah qazanar. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Deyir, bu münafiqin namazıdır. O kəs ki, namazı gecikdirər, günəş batmağa az qalmış, qılar onu. Və bu da nəyi göstərir ki, yəni səbəbsiz olaraq əsr namazını gecikdirmək olmaz. Çalışmalısan ilk vaxtı qılmalısan, yəni ilk, belə deyək, 2 saat ərzində. Və əgər qıla bilməsə, adam ola bilər müəyyən bir səbəbdən, buna günah qazanmır, zəruri səbəbdən gecikdirirsə. İşa namazı da elədir. İşa namazının fəzilətli vaxtı gecə yarısına qədər, sübh namazına qədər isə bu zərurət vaxtı, amma yenə də namazı qəza etmiş sayılmır. Əsr namazını hansı vaxtda qılmaq lazımdır? Qaraçuxurun azanı vaxtı var, bir də ki, Qaraçuxurun azanı vaxtı hələ fəzilətli vaxt çıxmır. təslim o vaxta çatır, mələklərin təslim. O axşama qədərdir. O axşama qədərdir. Amma o qaraçuxur namazında o namazın gecikdirilməsi, o hələ fəzilətli vaxtın içindədir. Yəni, narahat olmayın ona görə. Yəni, kimsə, misal üçün, məsciddədirsə, məsciddə qılsın, cəmaatla qılsın. Yəni, daha məsciddədir, durub əvvəl qılmasın. Amma kim evdədir, işdədir, məsciddən kənardadırsa, o öz vaxtında qılsın. Burada yəni söhbət məzhəblər arası əsr namazının deməli, daxil olmasında ixtilafdır. Hənəfi məzhəbinə görə əsr namazının vaxtı hər bir əşyanın kölgəsi 2 özü boyda olanda girir. Amma digər məzhəblərdə isə deməli, İmam Malik, İmam Şafi, İmam Əhməd ibn Həmbel məzhəbinə görə isə özü boyda olanda girir. Yəni, ixtilaf buradadır. Ona görə də bizim məscidlərdə də Hənəfi məzhəbinə getdiklərinə görə gec qılır, amma yenə də o fəzilətli vaxtı keçirmir. Evdə isə vaxtı girib əsr namazını. Bəli. Məscidə getməyə də vaxt var. Hansını eləmək daha fazla? Sözsüz ki, məsciddə qılmaq daha fəzilətlidir. Məsciddə qılmaq. Əgər evdə lap cəmaat varsa, cəmaatsa o da cəmaatla qıla bilərsən. Mənim bu dırnaq saç götürmək məsələsinə istəyim toxunaq. Adam çatdıra bilməyib, məsələn, saçından, dırnağından əvvəl elə bir götürməyib da. Amma qurban kəsəcək, sonra ehtiyac olur o dırnağından, saçından götürsə, onun qurbanına xərər gəlir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Zilhiccə ayının hilalı girdikdən sonra kimin qurban kəsmək niyyəti varsa, yəni ailə başçılarına aiddir, həmin insan saçından, dırnağından götürməsin, ta ki qurban kəsilənə qədər. Bu qadağan, alimlər deyirlər ki, bu haram dərəcəsindədir.
Yəni haramdır götürmək. Lakin bunun qurbana heç bir aidiyyəti yoxdur. Yəni qurbana xələl gətirmir bu. Yəni tutaq ki, bir insan buna əməl eləmədi. Saçın dırnağını tutdu və ya Zilhiccə ayı girəndən sonra. Bu onun qurbanına xələl gətirmir. Qurbanı yerindədir. Sadəcə bu əməlinə görə günah qazanır. Bu əməlinə görə günah qazanır. Qurbanı özü kəsəndə, məsələn, bıçaq götürüb kəsən adama aiddir. Yox, yox. Kəstirirsənsə fərq eləmir. Sən ailə başçısan, sən kəsmək istəyirsən. Fərqi yoxdur. Özün birbaşa kəsəcəksən, kiməsə kəsdirəcəksən. Fərq eləmir. Yəni, bəli. Yəni, şərt deyil ki, insan özü öz əli ilə kəsirsə o. Yox. Hətta kəstirirsənsə belə, sənə aiddir. Bir məsələ də var. Özü daha yaxşıdır, kəsdirir. Sözsüz ki, insan özü kəssə, bacarırsa daha yaxşıdır. Çünki ibadətdir. Bu bir ibadətdir. Kəsmək özü də ibadətdir. Sən Bismillah, Allahu Ekber dua edirsən, Allahumma həzə minkə və lə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem özü kəsdi. Özü kəsirdi. Həmçinin həcdə olanda da özü kəsdi. 100 dənə dəvədən səhv eləmirəmsə 63-ünü desən özü kəsdi, qalanını Əli radiyallahu anh kəsdirdi. Nəsihət istəyirlər, qardaş deyir ki, bir qardaş deyir namazı tərk eləyib. Ona nəsihət eləyəndə deyir ki, mən deyir, inşallah bağışlanacağam, mən tövhid əhliyəm. Yəni, ümidsiz deyiləm, belə bir sözlərlə qaçır söhbətdən. Yəni, buna necə nəsihət edək? Sözsüz ki, bilsən, məsələ necədir? Ümumiyyətlə, namaz elə bir ibadətdir ki, birinci bunu qeyd edeyim ki, Allah Teala qiyamət günü ilk onu soruşacaq. Necə ki, hədisdə gəlir. Qulun ilk soruşulacağı ibadət namaz olacaq. Əgər namazı qaydasındadırsa, digər soru-suala asan da olacaq. Allahın yəni, rəhmətinə, Allahın mərhəmətinə arxain olmaq düzgün deyil. Allah Teala bağışlayandır, rəhimlidir, lakin əzabı da şiddətlidir. Yəni, insan əgər bu dünyada Allah ona ömür verir, bu ömür ərzində insan Allaha səcdə etməyi, belə deyək, çətin görürsə, özünə ağır görürsə, artıq sonra isə Allahın ümidi, Allahın bağışlayan olduğuna, Allahın rəhimli olduğuna sonra arxain olursa, yəni sözsüz ki, bu şeytanın insanı azdırmasıdır. Şeytanın vəsvəsidir. Çünki şeytanın vəsvəsələrindən biri nədir? İnsana arxainlıq gətirir. Arxain edir. Allah bağışlayandır və s. Lakin unutmaq lazım deyil ki, Allah Teala həm də şiddətli əzab verəndir. Əzabı da şiddətlidir. Və ona görə də insan demək, bunu düşünməlidir. İlk növbədə bunu düşünməlidir, fikirləşməlidir və bilməlidir ki, alimlər fikir verin, digər ibadətlərdə ixtilaf etməyiblər. Zəkatda ixtilaf etməyiblər ki, yəni zəkatı verən və ya verməyən müsəlmandır, yoxsa kafirdir. Həcdə həmçinin, orucda həmçinin. Amma namaz ibadətində alimlər ixtilaf ediblər. Və bəzi alimlər deyirlər ki, nədir? Namazı səhlənkarlıqdan tərk edən nədir? Kafir deyənlər var. Yəni, bu özü nəyi göstərir? Bu təhlükəli olması, bu məsələnin çox təhlükəli olması, yəni namazı tərk etmə məsələsi. Və ona görə insan, Allah hidayət versin, heç dua eləmək lazımdır, başa salmaq lazımdır. Bir də qurbanı mən məsələn kəstirməyəcəm, amma mənə verəcəklər mən kəsim. Dırnaq, saç götürmək ona da... Yox. Sən sadəcə kim üçünsə icra eləyəcəksənsə, amma özünün imkanını yoxdur kəsməyə. İnsan özü kəsməyəcəksə və yaxud kəsdirməyəcəksə, sadəcə kim üçünsə xahiş edir ki, mənim üçün kəs. Bu ona aid deyil, o həmin insana aid deyil, dırnaqdan götürə bilər, saçını kəsə bilər. Söhbət gedir hansı insan? O insan ki, o ailə başçısıdır və o özü bu ibadəti, yəni qurbanı kəsəcək və ya kəsdirəcək kiməsə. Pul verəcək buna. Pul alır. Qəssablara aiddir. Yox, qəssablara aid deyil. Bayram namazından sonra kəsmək. Qurban kəsəndən sonra. Bəli, nə vaxt kəsəcəksənsə, kəsəndən sonra artıq dırnağı, saçı götürə bilərsən.
alimlərin bu fərdi şəkildə icazəli Bəli. gördüyü dua vaxtı hansı vaxt? Əslində bütün günü, bütün Arafa günü. Bütün günü, lakin sələflər xüsusən əsrdən sonra, son günü, yəni belə deyək, günün son hissəsini, əsrdən sonra. Amma belə isə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, ən xeyirli dua Arafa gündür. Arafa gündə nə vaxt? Dan yeri söküləndən artıq Arafa günü gəlir. Arafa günü girir və həmin gündən başlayıb dua eləmək olar. Oldu qardaşlar. Allah bizə eşidi faydalanlar etsin. Və sallallahu aleyhi və səlləm Muhammedin və alə alihi və sahbihi ecmaîn.